Siz bu xanımın vəkilisiniz? Yox, bəs o kişi sizə pul verib? Xeyr, mən həqiqətən danışıram. Çünki sən bir məmalı çəkildi. Həqiqətən də mən gördüm ki, sənin mövqeyin tam başqadır. Nə başqadır? Mən sənin mövqeyini belə görməmişdim heç vaxt. Birinci dəfə. Elnurə xanım, mən haqqın yanındayam. Əgər hansı haqqdan danışırsan? Haqq odur ki, uşaq qaçırıb uşağı. Haqq odur ki, uşaq ata. Sizin kimi 20 adam gəlsə də mən deyirəm ki, o ata cinayət törədib uşağı qaçırıb. Bitdi. A, necədir? Atasının yanında böyüsün də. Bu nə Ayın 17-si mart ayının 17-si idi. Anam məktəbdən uşağı gətirərkən zorla götürüb aparıb. Nəsə zəng elədik ki, uşağı gətir dedi, gətirmirəm. Get hara istəyirsən müraciət elə. Mən sənə uşaq vermirəm. Uşaq məndə qalacaq. Artıq 22 gündür nə uşaqla danışdırır, nə görüşdürür. Mən səsinə həsrət qoyub, mən də səs bilmirəm. Uşağımı istəyirəm. Yəni himayə məndə olub. Məhkəmənin qərarından uşaq məndə olub. Yəni çox çətin vəziyyətdəyəm. Dözə bilmirəm. Xahiş edirəm, kömək eləyin. Başqa ümidlərim yoxdur. Qeydə Allah yerdəsiz. Mən uşağımı istəyirəm, 10 yaşda bilmirəm. Şəkillərimlə, videolarımla baxıb uşağımla təsəllü alıram. Amma dözə bilmirəm. Çox xahiş edirəm, kömək eləyin. Yox, heç o görsünlər də. Bu hörmətli vəkil və hörmətli nədən adı? Bu xanım Təhsil xanımı, psixoloq, dramaturq görsün Elnura xanım. Məlum oldu ki, bu qadını aldadıb, aldadıb. Əvvəlcə deyib ki, çünki işindən nə deməli yanlış şey eləyib, sənədə də səhv göstərib qəsdən. Ondan sonra da xanımı gəlib ayağına düşüb yalvarıb ki, bəs sən məni bağışla. Mən sənə alimentə qol çəkib, mən alimentləri ödəmişəm. Bu xanım da bilməyib, qol çəkib. Söv, yox olub. Buyurun. Əli bəy, siz elə danışırsınız. Yəni, bir söz deyim sizə. Siz o məhkəd tərəfini götürür, texniki məsələni götürür. Əsas söhbət nədən gedir? Söhbət bundan gedir ki, qanunla ata, ana, uşaqlarla ünsiyyətdə olmaqda bərabər hüquqludur. Bərabər hüquqludur. Sadəcə olaraq bizim cəmiyyətdə valideynlər övladdan bir alət kimi istifadə edirlər. Dəxli yoxdur. İstəyir qadın, istəyir kişi. Yox, hər şeyə fark düzəyə uşaq. Yox, fark düzəyə. Yox, ümumi, yox, ümumi. Xanım, yox, yox. Xanıma verib, verib. Ataya görüşü bu, verməyib, verməyib. Amma xanım humanist yanaşıb. Deyib ki, o gəlsin, görsün. Siz bir dəfə xanıma cavab verin. Çox xahiş edirəm. Mən bir dəfə soruma cavab verin. Sizcə mənə Elnura xanım, dövlət qanunu olmalıdır. Biz hüquqi dövlətdə yaşayırıq. Siz bir araşdırma eləyib, o insan araşdırsaz, bilərsiniz, çox şey açıqlanır burada. Yəni bu verilişim var. Aldadı bu xanımı. Mən xanımı aldadım. Mən başa düşürəm. Alimentə dəstəmə adına imza verir. 8 yaşı var uşağın. Mən bu proqramdan izah edimsən. Mənim cinayətimdə belə iş var. Uşağın alət eləmir. Atanın vəkiliyəm. Atanın uşağı götürüb gəlir. Özünə sağlık. Özünə sağlık. Siz də deyirsiniz. Mən de deyirim ki, mən dedim ki, apar uşağı ver anasına. Birinci uşağa travma. İkincisi de sen atasın, işe gelirsin. Uşağa bakan değilsin. 100% anama verirsin saklamaları. Hansı bir kadına verirsin. Uşağı verin anasına ve uşağın psikolojisine eğri deyirəm. Benim mövqeyimi deyirəm. Hanım, ben yanıma gelen adama başa sallam müdafiə etdiyim ben. Kişidir. Uşağı deyirəm, apar necə götürürsən, qaytar geri özünə. Ama qadın ne kadar şikayet etsə de hüquq mühafizə orqanlarına. Heç bir nəticə vermir. Niye? Qanun, qanun. Uşağın aparması özünə məsuliyyətə səbəb olur. Baxın, deməli, üzr istəyirəm, Sabir bəy, Elnura xanım məsələ, bir dəqiqə görürsən. Elnura xanım məsələ ilə tam tanış olandan sonra nəhayət mənim mövqeyimi dəstəklədi. Mən necə mi sahib çıxmış, özü verib də? Öz yanında verib. Bəs atıya verib, da atıya. Bəs siz dediyiniz atıya verib, da onu. Çox qəribədir. Uşaq ananın yanında qalmalı idi. Məhkəmə, uşaq mən məsələlərə baxanda uşağın təhsili, uşağın səhhəti, uşağın kimdə qalmasının, belə deyək, yalnız məhkəmə, valideynlərin yox. Uşağın mənafiyini üstün tutur ki, uşağa daha əlverişli hansı valideynin yanında qalmaqdır. Başlayır, o məhkəmədə iddia qaldırsın. Sizdən qabaq. Yox, məhkəmə himayə veribdir. Amma uşağın atadan alıb verilməsi üçün ayrıca qədər. El atadan alıb verilməsi üçün. Onda icra məmuruna. Məhkəmə dünən gəlib bildirdi.
gəlir. İcra məmuru. Yox, məhkəmə qərarı varsa qüvvədə. İcra məmuru, icra məmuru. Uşağı alıb verə bilər. Yox, bəs efirdə nə demisiniz? Niyə efirdə demisiniz? Yaxın aşırı. Xanım, xanım indi zahidir, deyil mi? Siz deyəcək. İmkan verirsən ki. Yox, sizin vəkilinizə. Sanmırsan səsini gür yerinə imkan vermirsən. Adəm mənim gözəl vəkildir, doğrudan. Sabahlı vəkildir, yaxşı. Bu hadisədə mən bu adamın mövqeyini başa düşə bilmirəm. Hadisələrin heç bir şeyini bilmədən xanımın üstə getdi. Məlum oldu ki, məlum oldu ki. Elnurə xanım da, Elnur mənim də mənim mövqeyimi dəstəkləyir. Bitti söhbət. Bitti. 3 saniyə. Sən o zaman sən hər kəs O sənin fikirlərindir. Biz sənin mövqeyini dəstəkləmirik. Heç vaxtı sənin mövqeyini dəstəkləmirik. Əli bəy, siz istədiyinizi arzunu görməkdir. Əfir başqa, sən mövqeyini dəstəkləmirik.